tabi gül ətri tutub diçə məni ay Məcdə gəlmiş bu könül yoxdur dəxi aramı aman Bir tərəf bir cavan Tərəf bir cavandı, bu tərəfdə mən zar Nə gözəl bəzmidi bu saqı dolandır cami Qarışıb dur tarına, hən günə ləhlüləyin ay Qarışıb dur tarına, hən günə ləhlüləyin ay Nə şey musiqidən məsli düşübdüm hami Ay aman, ey aman, ey Xəbər aldım neçə kəsdən ki, nə həngamədi bu Xəbər aldım neçə kəsdən ki, nə həngamədi bu Dedilər, bir nəzər et gördüm o gülən damı Bir əlində mey gülrəng, bir əlində gülü təyər Bir əlində mey gülrəng, bir əlində gülü tər Matmət hüteliyə görsə Ömər xəyyami Qamətun xalxətün zikirlərin etdicə Ay aman, ey Qamətun xalxətün zikirlərin etdicə Günü gündən acının yaxşılaşır ilham Ay aman, aman Vedad aman Aman, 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 aman Yetişti Nowruz, bahar geldi Yetişti Nowruz, bahar geldi ey. Bulağa hublar, qatar geldi ey. Bulağa hublar, qatar geldi ey. Dur ey perişan, həzar fəzana söylə Könüldü xürrəm, bütün cahana söylə Bu yeydi Nowruz, zidən xəzana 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 söylə Yetişti Nowruz, gülür çəmənlər Yet-
yetişti Nowruz, gülür çəmənlər, dəyişdi güllər də pirəhənlər, dəyişdi güllər də pirəhənlər. Dur ey pərişan, həzar fəzanə söyləy, könül düxürrəm bütün cahana söyləy. Bu ey dil oğlu, zidən xəzanə söyləy. Xəzana söylər bu yeydi noru sidən xəzana söylər bu yeydi noru sidən xəzana söylər gördük. Hoş gelmişsiniz. Gelen ayaklarınız var olsun. Bizim bu konsertlerin keçirilməsinin en büyük səbəbkarı sizsiniz. Burada heç bir sponsor yoktu. Benim sponsorum kimdi? Ben alkışlayan bu halkım, bu cemaatim. Allah sizi var eləsin. Allah size değmesin. Çok sağ olun ki varsınız. Burada çok büyük sənətkarlarımız əyləşib. Benim ustadım, Axan müəllim, senin başına dönüm. Hoş gelmişsin. Senin elinden öpürəm. Hazı gələn ayaqların var olsun. Bütün sənətkarlarımız xoş gəlib. Və mən bu Nowruz mahnısın bizim gözəl sənətkarımız, Şirvanımızın böyük sənətkarı, dahi sənətkarı Ağakərim Nafizdən icazə aldım. Ağakərim müəllim, çox sağ olun. Allah razı olsun. Çox sağ olun. Sağ olun. Thank you.
مكان خاص يا عم تهيم باكيزة جبهر ما مكان خاص يا عم عالم القيب وجودا همان درياس يا تهورم سل سبینین تاسیم آی بالام موسایم تورم مسایم هم مناجات اله هم منم روز حقیقت موسانن بیزاسیم آیم آنی Thank you.
Davudam xətmi Süleyman məndədir məcmu-i zat Həm mənəm mehri xuda bən divlərin ustası yəyəm ay aman Həm mənəm mizayan həşirin suriyəm sərtə qədəm Həm siratül müstəqimi şibəyi əşyası yəyəm Qəmərəm şəmi münəvvər atəşəyəm Həm badı gül Həm həvayəyəm dörd təbiyyət Altamın babasıyəm Məscidəyəm, həm mədrəsəyəm Bütxanəvüm, meyxanəyəm Həm bu beytün əhliyəm Həm şəhrinin əsasiyəm Həm bu beytün əhliyəm, həm şəhrinin əsasiyəm. Cövzam, həm əsəd məruh ilə Həm həməl, həm gövzü cövzav Həm əsəd məruh ilə Həm siratun sümbülə Mən dəlbinin həm pasiyə Mən nəsimiyəm ki Mən nəsimiyəm ki Həqqün dini və imaniyəm Həm imam məzhəbəm Həm dininin yağmasıyəm Aman, aman, aman Aman Yarım əmman, əmman, əmman Əl-dələ-dələl Yəhər Yəziziyəm Əl-əmanə Sen ay, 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 sen
da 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 ya de. Neyleyim oldu baharım yavrum, amma baharım gelmedi. Neyleyim oldu baharım, amma baharım gelmedi. Gül açıldı gülşen içre, gülzarım gelmedi. Gönçetek kan oldu bağrım hicrevinden, neyleyim laletek dağlandı sinem, lalezarım gelmedi. Ay aman tutup di alemi. Bülbül şeyda kimin alem tutup di alemi. Serbi gedli mehcebinim, lale zarım gelmedi. Müntezir levabı koymuş yar, müntezir levabı koymuş le, gözüm aslan gezer. Ey gözlerim yolda koyup çeşmi kumarım gelmedi yar. Ay aman aman yar. Hayda layda lay
Tərki dünyalıq nədir, təqva nədir biz bilmərik. Eşkidən başqa nə varsa, əfsanədir biz bilmərik. Aləmin heç əmrinə bizlərdə yoxdur ehtiyac. Xəlq deyir, var ehtiyac, əmma nədir, biz Qoy dolanım sarvan sənin başına
saxla kəcavəni bir yarım görmə Ey xanım, xanım, nəşin aldın canım ey Saxla kəcavəni bir yarım görmə Ey xanım, xanım, nəşin aldın canım ey Ya bala qazo, yalma canıma bala Cəfa qılsan mənə, mən səndən üz döndərmənəm Yüz min cəfa qılsan mənə, mən səndən üz döndərmənəm Canım ola qurban sənə, mən səndən üz döndərmənəm Sevdim səni mən can ilə Sevdim səni mən can ilə Qul olmuşam qurban ilə Səni mən can ilə Qul olmuşam qurban ilə Qoyandı içim fürqan ilə Mən səndən üz döndərmənəm Mən səndən üz döndərmənəm Ey
Nesimi aşık mısın? Hak yoluna sadık mısın? Gözlerime layık mısın? Gözlerime layık mısın? Ben seninle yüz döndürmeyeyim. Thank you.
Niye bağlanmışsan oy, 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 zülfü perişane könül. Niye bağlanmışsan oy, oy, zülfü perişane könül. Kaç o zenciri de yer eyler seni divane könül aman ay aman. Ne vefa ya, ya, ma, ya ne, ye, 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 ye. Ne vefa eyledi Ferhad'a vefasız şirin. Verdi könlün yen ağla, Hosrov'u Kuban'a könül aman aman, aman aman aman, aman ey, ey. Mm-hmm.
Çox sağ olun. Gələn ayaqlarınız var olsun. Mən bunu bəlkə birazdan deyəcəydim. Burada eləşən bizim xüsusi diqqətə ehtiyacı olanlardır. Qocalar evindən, Qarabağ qazilər var. Vallah, bizim canımız fəda olsun dövlətimizə, millətimizə. Mən neçə dəfə getmişəm, gedib onların yəni yaşadıqları yeri görmüşəm. Dövlətin sizə göstərdiyi diqqətə, qayğıya görə mən dövlətimizə minnətdaram. Prezidentimizə minnətdaram, xanımına minnətdaram. Sizi ki, bu cür saxlayırlar, baxırlar. Vallah, mən başqa söz tapmıram. Diqqətinizə görə çox sağ olun. Aman, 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 ey, ey.
etsədər zamanın qaya daşından uğursuz anlar ötüb yanından aydan aydan yadan nadir bu günlərin cahcalalından nadir bu günlərin Başqa-başqa dövlətlərdən qonaqlarımız var. İsraildən var, Rusiyanın müxtəlif şəhərlərindən var, Türkiyədən var, İrandan var. Biz bilirik ki, bugün İrandan qonaqlarımız çoxdur. Xoş gəlmişsiniz. Gələn ayaqlarınız var olsun. İndi bir qaragilə gələcək. Thank you.
Ay, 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 ay
qurban olum, bizə bəxş etdi Xuda. Yarı sahib kimidir, yarısı mehman yığışı. Ay, aman, aman, ay, aman. Musiqisi canımızı almadadır. Ay, Feyziyab, eyləməyə bizləri azma yığışın. Bir uzun yol gedirir yetər əşyəl ayal. Bizə qiymət verəcək bir əhli divan yığışıyam. Sərvəram, təbrik elə sən bu sənət aləmini. Ay, Sərvəram, sənət aləminən, çün sənət aləminən Azərbaycan yığışıb ama. Ay, sona boylum tərifi danım, ay, sona boylum tərifi danım. Keçən il Türkiyənin çox böyük oxyanı, Ozan oxyanı Neşet Ertaşın bir mahnısını ifa eləmişdik. Bu günlərdə hələ həmin o türkülərin biri gələcək. Gözəl bir ilahidir. İnşallah qarşılayın.
sen oldun, ah bir sen.
Allah dünyamızı dinceləsin, əminamanlıq eləsin. Nə gözəllik var, Allah bu millətimizə, dövlətimizə nəsib eləsin. Çox sağ olun. Mən həmişə deyirəm, Azərbaycan musiqisinin bir anası var, bir atası. Biri muğamdır, biri də aşıq musiqisi.
qədrini bilə Belə məcazı danışan məcaz Gülə Dedim ana gəlməsinlər aman aman Baxanda görə Həqiqətdən bu sevdanı görəkdir Ay, alma dərdin alma
bizim Qarabağımızın əvəz olunmaz bir sənətkarı olan, səsi ilə doğrudan da böyüdüyümüz, indiyə qədər qulaqlarımızda qalan və bəlkə də yenə də qiyamətə qədər qulaqlarımızda səslənəcək, Allah rəhmət eləsin, Səxavət Məmmədovun repertuarından Çiçək mahnısı gələcək. Allah dünyasını dəyişən sənətkarlarımıza rəhmət eləsin, qalanlara can sağlığı versin. Allah sizləri bizim əlimizdən almasın. Darıxmırsınız. Sən Allah. Ramiz Hacıyev.
sözü dünyanın ardar çerçevesinden çıkaran delikanlarda köy hönkürtüye dalmakla sevgi onun her perdesi her gömü gel her zili yoyoda kalbe ateş çileyir hükmeleyir ağla sevgi İhtiyarında könül telleri titrer belece Değer al hastaca hey Değer al hastaca hey Ağla sevga, çağla sevga dahi sənətkarımız Zeynəb xanımın repertuarına müraciət edəcəm. Və dahi bəstəkarımız Qara Qarayevdən bir mahnı gələcək. Artıq bəllidir hər kəsə. Aman, aman.
eşiklere eşke könül verem mene. Haber verin eşiklere eşke könül verem mene. Dönüp bir eşk deryasına denizlere dolayan meleğim. Yer göğe dolup bu eşk ile yer göğe dolup bu eşk ile eşkler üstün ne var söyle. Eğer kıymet veren olsa eşk medeni olan benim balama balama yan. İldirman uşak yan göğde meleğler tok yan. Bulutlara hüşm okuyan yağış olup yağan meleğim. Gördüm ay, gördüm göğün meleğleri el öz işindedir her biri. Ya da sanır ay halk çelebiye. Dönüp bir eşk deryasına denizlere dolan benim. Ay, yar, ay. Aman aman, bedad aman, aman aman, ya aman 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 aman. Eşkine sadıkem ey yar, sevmişem ben seni ey yar. Eşkine sadıkem ey yar, seni arzularam, eşkinle yanaram, eşkinle yanaram yar. Seni arzularam yar, seni arzularam, eşkinle yanaram, eşkinle yanaram yar. Seni arzularam yar. Thank you.
adı Gəmeyya Sevmişəm mən səni ey yar Eşkinə sadı Gəmeyya Səni arzularam Eşkinlə yanaram Eşkinlə yanaram yar Səni arzularam yar Səni arzularam Eşkinlə yanaram Eşkinlə yanaram Müziklerimize öz teşekkürümüzü bildirir bir dəqiqəm. Balabanda, Adil Müslümov. Böyük Balabanda. Şirzad Fətəliyev, Resul Khan Əməkdar artisti. Nağarada, Antik Seydov. O biri Nağarada, Saməddin. Kamançada, Resul Khan'ın Əməkdar artisti Elşən Mansurov Udda İdris bəy Kanonda Balacadır Amma şirindir Yaşda musiqi vardı hə? Kanon Arifə Respublikanın əməkdar artisti Konsertmeister Malik Mansurov Ay aman aman aman
Çok sağ olun. Mədəniyyət Nazirliyimizə öz təşəkkürümü bildirirəm. Heydər Əliyev Sarayının rəhbərliyinə öz təşəkkürümü bildirirəm. Çox sağ olun. Və mən bizim əziyyətimizi çəkən Asif Kərimovu dəvət eləmək istəyirəm. Bizim bütün yüklərimizi çiynində daşıyan Asif Kərimov.